Yəni bu ev dəhşət dərəcədədir. Ovulur, tökülür, bütün pollar çöküb. Yəni keçmək olmur, divardan daş asılıb bir gün sabah başımıza düşəcək. Nə fəvqəladə hallar gəlib maraqlanıb, nə icra hakimiyyətindən kimsə gəlib baxıb. Bu gün Suraxanı rayon Bülbülə qəsəbəsi Səttar Bəhruzadə 11-də yaşayan bir qrup sakin kanalımıza müraciət edərək yaşadıkları şəraitdən şikayətçi olduqlarını bildirdilər. Söz gedən əraziyə yaşadıkları binanın qəzalı vəziyyətdə olduğunu, həyatlarının hər dəqiqəsi təhlükə altında qaldığını, həmçinin bununla bağlı dəfələrlə ölkə başçısına və Suraxan rayon icra hakiminə yazılı və şifahi xəbərdarlıqlar etsələr də heç bir müsbət nəticə əldə olunmayıb. Bu bina, bizim şikayətimiz bu binadandır. Bu bina 1912-ci ildə tikilib, yəni 100 yaşdan çox yaşı var, amma yəni ki, heç nə eləmirlərdi. Yəni biz kommunala da müraciət eləmişdik, İlham Əliyevə də məktub yazmışıq, Mehriban xanıma da məktub yazmışıq. Onlardan bizə məktub cavab gəlib ki, yəni sakinlərin şikayətinə baxılsın və onların dərdinə şərik olsunlar. Amma bizə baş icradan məktub gəlib ki, vəsait yoxdur. İndi necə olur ki, ölkə başçısı deyir ki, baxılsın cəmaatın dərdinə, amma bunlar deyirlər ki, vəsait yoxdur. Yəni bu ev dəhşət dərəcədədir. Ovulur, tökülür, bütün pollar çökür. Yəni keçmək olmur, divardan daş asılıb bir gün sabah başımıza düşəcək. Nə fəvqəladə hallar gəlib maraqlanıb, nə icra hakimiyyətindən kimsə gəlib baxıb, heç kəs. Amma halbuki hər bir kəsə məktub yazılıb. Heç kəs gəlib maraqlanmıb, yəni nəyi gözləyirlər? Fəvqəladə hal baş versin ki, kimsə burada daşın altına qalsın ki, gəlib maraqlansınlar. Olmaz belə bir şey. Yəni gəlsin maraqlansınlar, bizim dərdimizə şərik olsunlar. Ya bu evi sındırsınlar, bizə bir adam kimi bir ev versinlər ki, biz normal yaşayaq. Elədir, sən gəlsin icra başçısının biri, gəlsin bu bir gün biri bu evdə qalsın, biri necə yaşayır belə bir? Necə deyim sizə, şəraitdə. Elə olmaz axı, biz də insanıq, biz də adam kimi yaşamaq istəyirik. Gəlsin, zəhmət olmasa, xahiş edin, bizim dərdimizə şərik olsunlar. Gəlsin, maraqlansınlar. Birinci növbədə fəvqəladə hallar gəlib, baxmalıydı, akt yazmalıydı. Amma heç kəs maraqlanmır. Hamı da bilir ki, bu bina 1912-ci ildə tikilib, 100 yaşdan da çoxu yaşı var. Hamı da bilir ki, bu avarini vəziyyətdədir. Gəlir cəmaat yığılsın, şikayət eləsin ki, belə bir baş hal versin. Olmaz elə. Bax bu bina, bax 3 dədə bu bina 1912-ci ildə tikilib. 104-105 yaşı var, bax belə təxmini. Hamın da sənəti var, sənətlə də hamı bilir ki, onlar 1912-ci ildə yəni ki, tikilibdir. Mümkün deyir, yaşamaq mümkün deyir. Bütün ev tökülür, ovulur. Bir damcı biləyin ki, bütün ev sirkələnir. Elə olmaz. Gəlsinlər, baxsınlar, bir gün yaşasınlar burada, görün necə yaşayırlar. Siz müraciət edəndə sizə hər hansı bir cavab verilib? Elə həmin cavablar verilib. Eyni binada yaşayırıq, həmin binada yaşayırıq. 26 ildir mən bu evdə yaşayıram. Sizə nə cavab verilib? Bizə də elə deyir ki, vəsaitdə pul yoxdur. Bu deyilib. Bundan artıq heç nə demirəm. Fövqəladə Hallar Nazirliyi gəlib baxış keçirib elə? Fövqəladə Hallar gəlsəydi, biz dərdimizə şərik çıxardı. Fövqəladə Hallar gəlmir. Bizim bollar hamısı gördünüz, özünüz də çəklişlə çəkdiniz, baxdınız ki, bizim toxuna sayılan güya yerimizdən krisalar necə gəlir? Krisaların yeri bəllidir. Şəraitimiz yoxdur, heç bir şərait yoxdur. Şərait olsa siz deyəndir. Yalnız həyət suyla dolur, evə tökülür sular hamısı. Krisalar çıxır. Mənim nəvəmin barmağını kızıl işləmişdi. Mən onu 4 ay müalicə elətdirmişəm. O belədir şərait. Buradan mal alatdırırsan, oradan tökülür. Qış olur, sualar hamısı xəstə. Nəmişlikdir, çox nəmişlikdir. Nəmişlikdən əziyyət çəkilir. Çox, çox dedik sən nəmişlikdən əziyyət çəkilir. Həm nəmişliyi o izə dursun. Uşaqlı evlərdə daşlar tökülür hamısı gör. Bu çambuğu. Bu. Vidite. Kanza səzi var. Bizim yoxdur. Şambo kaçayt tuda. Вот. Включает сюда идите. Вот сюда. Nagit. Ay Nagit. Gəlsinlər bizim bu zibildən, bu nəvi müsibətdən qutarsınlar. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.